ölkəmizdə canlı tarix, şanlı tarix yazan həkimlərimizdən, professorlarımızdan, elm adamlarımızdan biri var. Hoş gəlmişsiniz professor. Qonağımız professor Südeyif İmamverdiyevdir. Siz sadəcə alim, həkim, sosial baxımdan assosiasiya rəhbəri kimi deyil, eyni zamanda da kocaman ağsaqqallarımızdan, öğüt nəsiyyət verən ziyalılarımızdansınız ölkəmizdə professor. İndi kısa bir çarxı izləyəcəyik. Çünki mən əgər sizin nailiyyətlərinizi burada sadalamağa başlasam, o qədər vaxt gedəcək. Amma mən məhz istədim ki, məhz sizin üçün xüsusi olaraq kısa bir çarx hazırlayaq və sizin ölkəmiz adına, dövlətimiz adına, Azərbaycan adına nə böyük işlər gördüyünüzü tamaşaçılarımıza bir də xatırladaq. Professor Südeyif İmamverdiyev, yüksək ixtisaslı uroloq, Türk Ağsaqqallar Birliyinin sədri, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü, Azərbaycan Respublikasının əməkdar dövlət və elm xadimi, Azərbaycan Tibb Universitetinin urologiya kafedrasının müdiri, 91-lər sırasında olaraq Yeni Azərbaycan Partiyasının yaradıcılarından biri, sabiq millət vəkili, sosial fəaliyyəti, Azərbaycan Uroloqlar Cəmiyyətinin sədri, Azərbaycan Androloqlar Cəmiyyətinin fəxri sədri, Gürcüstan Uroloqlar Assosiasiyasının fəxri üzvü, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü, Rusiya Təbiət Elmlər Akademiyasının həqiqi üzvü, Türk Uroloji Dərnəyinin fəxri üzvü. Mükafatları: Azərbaycan Respublikasının əməkdar elm xadimi, Şöhrət Ordeni, Şərəf Ordeni, 1-ci dərəcəli vətənə xidmətə görə orden. Professor, bir ömür bütün bunları eləməyə necə yetib? İnsan necə məşğul olmalıdır ki, həm peşəsindən, həm sosial sferadakı bunların hamısına vaxt çatsın? Mən təşəkkür edirəm ümumiyyətlə məni dəvət etməyinizə görə. Dediyiniz fikirlə bağlı bir mənalı cavab burada çox çətindir demək, ifadə etmək, deyəsən ki, bu necə həyata keçirilir. Amma bir düşüncə olaraq bu hər kəsə bunu demək düz çıxar. O da odur ki, gərək vətəninə bağlı olasan, xalqının mədəniyyətinə bağlı olasan, və ona xidmət etmək düşüncəsi ilə yaşayasan. Faydalı olmaq istəyəsən. Bəli, ona lazım olmaq düşüncəsi ilə. Sən ona faydalı olmaq düşüncəsi ilə yaşayasan. Elə düşünəndə sən çalışırsan, nə sənin borcuna düşürsə, nə sənə tapşırılırsa, onu yaxşı öyrənəsən, yaxşı həyata keçirəsən. İcra edəsən, çox məşhur bir deyim var. Bəli. Əgər ölkənə faydalı olmaq istəyirsənsə, öz işində peşəkar ol. Bəli. Çünki hər bir peşəkar öz işində həqiqətən elədiyini bilən adam olduğu yerlərdə doğru olanda bütün dövlət mexanizmi eyni dərəcədə mükəmməl çalışmağa başlayır və bu da təbii ki, inkişafın bilavasitə birinci göstəricisidir ki, hər yerdə peşəkarlar olsun. Professor, əlbəttə, bir çox sahələrdə Ağsaqqallar Şurasında olmağınızla bağlı sizlə o qədər fərqli fəlsəfi mövzularda söhbət eləmək olardı ki, özümün yazıcı mənini güclə gizlətmişəm ki, Səhiyyə Xəbərdə sizə məhz bu cür suallar verməyim. Amma biz Səhiyyə kanalındayıq və xəbərlərin xüsusi buraxılışındayıq. Buna görə mən sizin məhz Səhiyyə sahəsində gördüyünüz işlər barəsində danışmaq istəyirəm. Böyük və çox uğurlu, beynəlxalq aləmdə tanınan bir assosiasiyanın sədrisiz, rəhbərisiz. Mən bilmək istəyərdim, 2023-cü ildə qarşınıza qoyduğunuz məqsədləri tam icra eləyə bildinizmi? Çünki müəyyən pandemiya oldu, müəyyən siyasi məsələlər oldu. Qarşınıza qoyduğunuz bütün hədəflərə çatdınızmı? İşimiz dayanmamışdı, daim çalışırdıq. Fəaliyyətdə olaq, konferensiyalar keçirək. Biz hər il Uroloqlar, Azərbaycan bu Uroloqlar Assosiasiyası, biz onu yaradandan, adı 2004-cü ildən, sonra nəzərə alaraq ki, Azərbaycanda ilk uroloji cəmiyyət
yaranıbdır artıq 50-ci illərin əvvəlində, artıq 52-ci ildən başlayaraq belə cəmiyyət yaranmışdı və onda təşəbbüskarı bu prosesdə aktiv rol oynayan Mir Əzətullah Mirqasimov olub, akademik elmlər, Azərbaycan Elmlər Komissiyasının ilk prezidenti, məşhur cərrah, kafedra müdiri, hospital cərrahiyyə kafedrasının müdiri, Tibb Universitetində hörmətli bir Azərbaycanlı, dünya şöhrətliydi onu. O Sovet dövründə o vaxtı belə şey nadir hal durdu. Mirqasimov Beynəlxalq Cərrahlar Assosiasiyasının üzvü idi. Onu seçmişdilər. Rusiya Cərrahlar deməli cəmiyyətinin Sovet Cərrahlar Cəmiyyətinin də idarə heyətinin üzvü olmuş. Yəni bu böyük şəxs, yəni biz onun adını bu cəmiyyətimizdə yaşadaraq fəaliyyətimizi davam etdirdik. Deməli biz müxtəlif konferensiya çox yerdə keçirmişik. Gəncədə konferensiya keçirmişik, Qaxda keçirmişik, Qəbələdə konferensiya keçirdik. O illik konferensiya beynəlxalq deməli iştirakla mənim hörmətli kollegalarım, tələbələrim onlar onu mənim 85 illiyimə həsr etdilər. Biz onu biz deməli iyun ayında Qəbələdə keçirdik. Bu konferensiyalarda bizim əsas məqsədimiz nədir? Azərbaycanda artıq formalaşmış praktiki biliklərimizi yaymaq, gənclərimizə meydan vermək, onlar öz təcrübələri ilə bölüşsünlər, çıxışlar edə bilsinlər, ona hazırlaşaraq bilgilərini paylaşsınlar bir-birləri ilə. Bəli, ona hazırlaşmaq elə o konferensiyada çıxış etmək üçün hazırlıq prosesini keçmək, öz təcrübəsini meydana toplamaq, onu formalaşdırmaq, çatdırmaq kollegalarına, bunlar hamısı onların inkişafına, elmi, praktiki inkişafına bilavasitə təsir etmiş olur. Professor, yadınızda qalan elə bir çıxış olubmu ki, sizi Azərbaycanda həkimlərin rast gəldiyi uroloji məsələlərlə bağlı ki, heyrətləndirib? İstər situasiyanın özü, istər onun həlli yolu. Bilirsiniz, bu belə bir konkret kiminsə adı ilə bunu bağlamaq çətindir. Ümumiyyətlə, mənə müsbət təsir eləyən, sevindirən odur ki, gənclərə verdiyimiz meydandan çox ağılla istifadə edə bilirlər və çıxışlarında onların xeyli bilik əldə etmiş olduqlarının şahidi oluruq. Real bir proses olur və Azərbaycan elminin başqa sahələr olur ki, bu sahəsinin də inkişafının davam olmasına ümidlər formalaşır. Daha da necə deyərlər, etibarlı olur. Bu, ona görə də bu sevindirici bir vəziyyətdir ki, ümumiyyətlə gənclərimiz, gənc əşilərimiz inkişafdadırlar, onlar yeni, indi nə varsa yeni üsullar tədbiq olunur. Belə, bilirsiniz, təbabətdə deyəsən, fantastik bir yeniliklər var, onları sən bugün təklif elədin. Baş məsələ bilirsiniz nədir? Dünyada olan səviyyəni sən öz ölkənində, öz ölkəndə onu tətbiq edə biləsən. Geri qalmayasın. Bizim xəbərlər departamenti yadıma gəlir ki, demək olar ki, bir ay ərzində insana
donuz ürəyi köçürüldü xəbərinlə sirkələndi və mütəmadi olaraq həmin xəstəni izlədik, Amerikada olsa da mütəmadi olaraq yenilikləri gözlədik ki, görək bu xəstə yaşayacaq mı bu ürəklə, yoxsa yaşamayacaq mı? Təəssüflər olsun ki, 2 ay sonra dünyasını itirdi. Yəni, indi dünya, elm elə bir həddə gəlib çıxıb ki, artıq işləməyən nasaz ürəyi dəyişdirə bilirlər ya süni ürəklə və yaxud da hansısa heyvan ürəyinlə və ikinci dəfə yenə bu əməliyyat icra olundu. Ümumiyyətlə bir axsaqqal kimi insanda heyvan ürəyinin olmağı, yaşamaq əlbəttə hər şeydən üstündür, bunu qəbul edirik. Amma biz siz elm adamı kimi necə münasibət bəsləyirsiniz bu işə? Bu çox mürəkkəb prosesdir. Ona görə də orada bir mənalı cavab ola bilməz. Bilirsiniz, indi görün, biz bir dənə telefon əlaqəsi yaratmaq üçün nə qədər problemlərlə üzləşirdi bir 30 il, 40 il bundan qabaq. İndi sən əlində telefon bütün dünyanı əlində izləyirsən, danışırsan, dərdini deyirsən. Görürsünüz, nə qədər həyat dəyişibdir, nə qədər insan təfəkkürünün nə qədər imkanları var. Görün, get-gedə tamamilə fərqli bir həyat tərzi formalaşır. Ona görə də demək olmaz, yəni əgər bu istiqamətdə artıq tədqiqatların aparılması düşüncəsi varsa və eyni zamanda da bu əməliyyatlarla, bu yeni yanaşma ilə bağlı onun mənfi cəhətlərini də, təsirlərini də aradan götürmək üçün düşüncə olacaq ki, sən bu əməliyyatı elədin, necə onu neytralaşdırasan, yəni elə klassik olaraq üz köçürmə prosesində baş məsələ nə idi? Elə bu məsələdir ki, orqanizm hansı səviyyədə bu yad cismi qəbul edə biləcək. Ona görə də müxtəlif antidepressantlar icad olundu, sintez olundu ki, insanın bədəninə köçürülmüş yad, insanın, yad şəxsin üzvü orada yaşasın, orqanizm onu qovmasın, məhv etməsin. Qəbul eləsin. Bəli, qəbul etmiş olsun da, bax, budur. İndi onun da öz çatmazlıqları var, orqanizmə o mənfi təsir eləyir. İndi onunla da mübarizə aparmaq yolları daim axtarılır. İndi bu da belədir. İndi bilməzsən ki, sabahları bu heyvan üzvünü canlı insana keçirtməkdən hansı yollarla onu ora yaşatmaq imkanları əldə olunacaq. Ona görə də bu real bir yanaşmadır. Real yanaşmadır. Burada tədqiqatların dərinliyinə böyük ehtiyac var. İnsan düşüncəsinin daha dərinliklərə varmağına ehtiyac var. Ümumiyyətlə, çox qəribədir insan. Əvvəlcə, başqa bir insan ürəyinlə müdaxilə olundu, sonra gördülər ki, onu da tapmaq çətindir, hər vaxt orqan tapmaq olmur, artıq heyvanlara və süni ürəklərə keçdi. İnsan həyatında hər şey edir ki, çox yaşasın. Nədir yaşamağa belə şirin edən? Həyat özü, həyat. İnsan bir dəfə dünyaya gəlir. Yaşamaq hər kəsin həm hüququdur, həm də istəyidir onun həyatı. Hər şey həll eləyir o. Yaşamaq, bu həyat, insan üçün hər bir şey. Profesor, dediniz ki, konferanslarda gənc həkimlərin, ürək üzrə mütəxəssislərin çıxışları ürək açan oldu sizə. Amma biz həmişə görmüşük ki, yaşlı nəsil sonraki nəsildən narazıdır. Necə olur ki, professor razıdır? Bu, belə söhbətlər olur, mən də işləyirəm ki, qabaq yaxşıydıq, indi əvvəl daha peşəkar idi, indi fərqlidir, pis olubdu. İndi 1000 il bundan qabaq
yazıları oxuyun. Onlar da yazırlar ki, qabaq, qabaqçı insanlar daha yaxşıydı, qabaq daha yaxşıydı. İndi fərqli olub pisləşir. Əgər elə olsaydı, görün, minillərlə nə günə qalmışdı insan cəmiyyəti. Ha, inkişaf olmasaydı. Yəni, bu belə deyil. Bu belə deyil. İndi görün, məktəbli bu günləri həyat yaşamış professor, akademik ondan yaxşı kompüterlə rəftar edə bilər və dünya gerçəkliyi ilə necə deyirlər? Daha tez və daha dərindən tez qovuşur, tez tanış olur və istifadə edə bilər müasir texnikanı. Bu nə olan şeydir? Deməli, hər şey proqres progresdədir, inkişafdadır. Deməli, uğurun səbəbi qalmır. Həm də proqresi qəbul eləməkdəymiş. Bəli, deməli, ümumi yanaşma bu prosesə görə real olsun, düzgün olsun. İnkişafdadır, həyat inkişafdadır. Qaldı ki, səviyyəli olmaq söhbəti var ki, neçə faiz daha səviyyəlidir, qabaq mı, indi mi? O cəhətdən də, deməli, əgər müasir texnologiyaları hamısını gənclər elə dərk edirlərsə, deməli, inkişaf var. Onlar, deməli, keçmiş nəsillərdən daha irəli gediblər. Daha irəli gediblər. Burada bir ayrı bir düşüncə ortaya qoymaq olar və onun barəsi düşmək olar ki, mənəvi mühit gərək sağlam qalsın. Mənəvi. Mənəvi milli mühit. Yəni, sən yeni tamamilə texnologiyaları öyrənə bilərsən, tamamilə fərqli artıq müasir dünyavi düşüncələrin ola bilər, amma bəli, o dünyavi olan nə varsa onu dərk etmiş olarsan, amma eyni zamanda sənin minillərlə deyək, yüzillərlə formalaşmış münasibət prinsiplərini irsin qorumalıdır. Bəli, onu qorumaq şərti ilə, onu müasirləşdirmək fərqi ilə yanaşmanın o həmişə əhəmiyyətli olması o fərqlidir. O çox əhəmiyyət kəsbirir ki, sən deməli, hansı kökdən soyun nədir? Soyun hardandır? Bəli, hansı kökdən haralara ucalmışsan düşüncəsi bu xüsusi əhəmiyyət kəsb eləyir. Nə üçün əhəmiyyət kəsb eləyir? Çünki o mənəvi mühitin qorunması insanların həyatda birlikdə yaşamasını müəyyənləşdirir. Ona müsbət təsir göstərir. Alicənablıq dediyimiz düşüncəni yaşatmağın xüsusi əhəmiyyəti var. Savadlı gəncləri də qəbul etmək, o həmin alicənablığın göstəricisidir birbaşa olaraq. Professor, 2023-cü ildə keçirdiyiniz konferanslardan söhbət açdınız və dediniz ki, razı qalmışsınız. Bəs assosiasiya olaraq 2024-cü ilə hədəfləriniz nədir? 2024-cü ildə də bu konferansiyaları biz davam eləyəcəyik. Hətta bizim konferansiyadan artıq mənim tələbələrim bu yeni bir qurum da yaratmaq düşüncəsini ortaya qoydular ki, bu laparoskopik cərrahiyyə, endoskopik cərrahiyyə bir assosiasiyası yaransın. Bu da tamamilə yeni istiqamətdir. Avadanlıqlardan istifadə etməklə, əməliyyatlar həyata keçirmək. Biz Azərbaycanda ilk urologiya sahəsində laparoskopik operasiyaları həyata keçirdik. Bizim klinikamızda mənim tələbələrim bütün endoskopik operasiyaları aparılır, rahat, börək, sidik yollarında, sidik kisəsində, yəni bütün operasiyalar yüksək səviyyədə aparılır. İndi bizim əsas problemimiz bu dəqiqə, biz TÜB Universitetinin cərrah korpusunda çalışırıq, bizim bir bazamız Respublika Xəstəxanasındadır. O avadanlıqlarla onu təmin etmək. Bilirsiniz, avadanlıqlar bahadır. Bu istiqamətdə də gərək yanaşma bu dövlət səviyyəsində bu problem
həll olunmalıdır. Çünkü yeni avadanlığı aldın, koydun, o daim işlemir. O sıradan çıxır. Onu yerine değişirsen tez-tez. Özel xəstəxanalarda bu kazanç elde ederek onu değişirler tez-tez. Özel xəstəxanalarda o avadanlıqlar belə çıxır ki, çox vaxt daim var və həkimlər məcbur olurlar deməli, üst tutsunlar o xəstəxanalara. Bu dövlət xəstəxanalarında xüsusən tədris olan tibb universitetində həkimləri təkmilləşdirmək üstündə buna xüsusi dövlət qayğısı olmalıdır. Dövlət qayğısı olmalıdır. İcbari tibbi sığortanın və təbibin bu il hesabat konferansları oldu, hesabat tədbirləri oldu və orada xüsusən icbari tibbi sığorta məhz təmin elədikləri avadanlıqların da məbləğlərini açıqladılar ki, hansı dövlət xəstəxanaları avadanlıqlarla təmin olunub. Yəqin ki, müraciətiniz məhz icbari tibbi sığortaya olacaq ki, onlar vasitəsilə avadanlıqlarla da təmin olunsun. İndi mən sizə deyim, bu çox maraqlı bir şeydir və çox, necə deyərlər, perspektivli bir istiqamət kimi, necə deyərlər, düşünmək olar. Və bu günlər çoxlu insanlar gəlir. Bu günləri mən neçə nəfər xəstəni sığorta sisteminə bağlı olaraq yoxlatmışam. Birini indi operasiyaya qoymuşam. Öbürsü çox mütərəqqi bir şey. Bu sistem çox yaxşıdır, amma sığorta rəhbərliyi, təbib rəhbərliyi, bunlar tibb universiteti və həkimlər təkmilləşdirmə institutunun pedagoji, professura, heyəti ilə sıx əlaqəli olmalıdır. Onlarla fikir vadəsi aparmalıdır. Mən professor, təcrübəli həkim, mən gəlirəm, xəstəni qəbul edirəm, mən onu müalicə eləyəcəyim. Deməli, o xəstənin müalicəsi bağlıdır mənim təcrübəmə, təfəkkürümə. Eyni işi başqa bir 5 ilin, 6 ilin həkimi, yəni nə bu institutu qutarıb, sonra 5 il uzman olub, indi gəlib, o da öz hüququndan istifadə edərək ona verilmiş hüququndan bağlı ki, xəstəni qəbul edir, istədiyi nəticəyə gəlir və götürür onu öz düşüncəsinə bağlı bu və ya digər müalicə üsulunu tətbiq edir. Siz necə həll olunmalıdır məsələ? Yəni bu əməkdaşlığı necə görürsünüz, professor? Bu əməkdaşlıq həmişə qabaqlardan təcrübədə öyrənilmiş ki, mənim xəstəm yoxdur düşüncəsi olmalıdır. Klinikanın xəstəsidir. Bu hamısı müzakirə ilə olunmalıdır. Və ümumi klinikanın rəhbər... Konsiliyum kimi olmalıdır. Bəli, sən klinikadan nə qərar qəbul elədi çoxluq səs verməklə gördü ki, mən indiyənə kimi də klinikada müzakirə apararaq həkimlərin hamısının fikrini bilərək, mən baxmayaraq ki, hamısından təcrübəliyəm, onların fikrinin bəzən çox əhəmiyyətli olmasını şahid olmuşam. Bəli, bir də görürsən, ona görə də bu birlikdə bu məsələ, yəni xəstələrin əgər siz istəyirsiniz ki, səviyyəli müalicə prosesini idarə edəsən, bu ancaq klinikalarda yüksək səviyyədə ola bilər. Hətta bütün ölkəmizdə şöbələr var da, orada da bir neçə həkim var. Onlar birlikdə bu məsələni eləməli. Mənim xəstəm də olmasın. Mənim xəstəm yox. Bu xəstə xəstəxanaya müraciət eləyir. O ümid eləyir ki, mənim barəmdə burada düşünürlər. Mənim taleyimə bunlar hamısı cavab edirlər. Bu belə olmalıdır. Təbib, sığorta sistemi bunlar gərək bu əlaqələri sıx. Qazanılmış təcrübələrdən istifadə etsinlər. Bəli, sıx gərək saxlasınlar. Bir Ağsaqqallar Şurasının sədri olaraq, təbii ki, haqlı olaraq, ölkəmizdə baş verən, xüsusən də bir səhiyyənin fədaisi olaraq öz məsləhətlərinizi verdiniz və dediniz ki, bu vəzifələrdə mütləq böyüklərin, uzun illər təcrübəsi olanların düşüncələri nəzərə alınmalıdır və onlar mütləq məsləhətləşmə yolundan getməlidir. Qarşılıqlı məsləhətləşmə yolundan getməlidir. Və eyni zamanda qeyd elədiniz ki, sizin assosiasiyanın 2024-cü il üçün vacib olan məsələlərdən biri
xüsusən də dövlət universitetlərini tibblə bağlı, təkmilləşdirmə universitetini və Azərbaycan Tibb Universitetini avadanlıqlarla təsis eləməkdir. Bəli. Çünki bu müəssisələr, bu elm ocaqları gələcək xalqın sağlamlığına cavabdeh insanları yetişdirir. Yəni bir həkim əgər avadanlıqla birbaşa təmasda olaraq təcrübə toplamayacaqsa, lap sabah özərə getsə, yenə ona müəyyən bir müddət lazım olacaq o avadanlıqla işləməyi öyrənmək üçün. Buna görə düşünürəm ki, verilişimi izləyənlər, verilişimizə baxanlar bu maraqlı və haqlı iradları qəbul eləyəcəklər. Çünki böyümüşsüz və ən az haqqınız çatır bütün bu iradları bildirməyə. Ümumiyyətlə, diaqnostika istiqamətində olan nə yeniliklər varsa, onları tətbiq etmək, düşüncəsini ortaya qoyuruq və nə artıq yeni istiqamətlər varsa ona bizim həkimlərin yiyələnməsi və onun yayılması istiqamətində fəaliyyətini qurmaq məqsədini daşıyır ki, mümkün qədər ölkəmizin bütün hər yerində bu biliklər öz bəhrəsini versin, bizim vətəndaşlarımıza səviyyəli malicə deməli, aparılsın. Bu belədir, ancaq qaldı ki, o biri tərəfdən... Mən diqqət elədim, professor. Qəbələ, Qax, Gəncə bölgələrimizi sadaladınız. Konfransların Bəli. Məhz bölgədə keçirilməsinin səbəbi nədir? Nəyə görə paytaxtdan çox kənarda bunu eləyirsiniz? Əslində, mən bilirəm bunun cavabını, amma istəyərdim izləyicilərimiz də bilsinlər ki, assosiasiya bölgələrimizdə də savadlı həkimlərin yetişdirilməsi necə işlər görür? Bu Bakıda konferensiya keçirəndə müəyyən qrup həkimlər ancaq gəlib iştirak eləyə bilir. Geniş həkim kollegalarımız gələ bilmir. Görürsən, hər rayondan bir nəfər gəldi, belə çox hamısı gələ bilmirlər. Amma rayonlarda biz keçirəndə qonşu rayonlardan da görürsən, yığışıb gəlirlər, həmən rayonun həkimləri. Bilirsiniz, bu təvabət elədi ki, bir sahəni öyrənməklə sən yaxşı həkim ola bilməzsən. Bəli. Bu mümkün olan şeydir. İndi bilirsiniz, profilləşmə çox geniş yayılıb, onlar qorxulu həkimlər olurlar. Başa düşürsən, dar ixtisas, lap dar ixtisas olur. Bəli, o çox bilirsiniz, o çox qorxuludur. O xəstənin, axı sən xəstəliyi müalicə eləmirsən, sən xəstəni müalicə eləyirsən. Çox gözəl dedi. Ona görə də bu insan müxtəlif yaşlarla bağlı o qədər orqanizmdə dəyişikliklər əmələ gəlirsən, bunların hamısını nəzərə ala bilməlisən. Və insan bütöv bir mexanizmdir. Bəli. Onun bir yerində bir problem varsa, mütləq başqa yerlərə də öz təsirini bəli. Göstərir. Və insanla insan arasının sinir sistemində, hətta bu bir dənə elə ancaq ki, bu fərqli insandır, artıq müalicə fərqli ola bilir. Bəli. Sən bu və ya digər dərmanın necə istifadə etmək məcburiyyətində ola bilirsən. Çünki bu fərqli düşüncədir, fərqli müqavimətdir, fərqli xüsusiyyətdir. Bilirsiniz bu nə qədər? Operasiya edirsən, misal üçün bir xəstəni sən bir sutkada ona bir dəfə ağrı kəsici dərman vurursan. Başqasına sən 5 dəfə, 6 dəfə, 7 dəfə həmin operasiyadan necə olur o? Həmin operasiyadır da, heç bir fəsad yoxdur, amma bax, insanla insan fəsad. Yəni, mümkün qədər bu bölgələrdə, konferensiyalar keçirəndə çox həkimlər iştirak eləyirlər. Onlar da öz biliklərini, başmayaraq ki, başqa sahədə çalışır, o bu sahəni də biraz daha yaxşı, deməli, öyrənmiş olur. Professor, çox təşəkkür edirəm gəldiyiniz üçün. Sizlə söhbətə doyulmur, əlbəttə suallarım qaldı və ümid edirəm ki, bu il ərzində yenidən sizi konferensiyalarımızdan sonra görəcək, söhbətləşəcək. Hətta çox sevinərdik özünüzlə bir yerdə fəxrlə təqdim edəcəyiniz tələbələrinizlə bir yerdə gələsiniz. Buna da çox sevinərik. Mən sizə bir daha təşəkkür edirəm, professor. Daim studiyamızda sizi görməkdən şad olarıq. Hörmətli izləyicilərimiz, düşünürəm ki, bu verilişimizə baxan hər bir insan azı 5 yaş daha böyüdü. Eşitdiyi büdrik kəlamlardan və eşitdiyi böyük arzulardan. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.